Salam uşaqlar. Buraxılış imtahanında Azərbaycan dil üzrə mətnlərdə ən çox istifadə olunan atalar sözlərinə baxacağıq. Burada mövzular verilib. Birinci baxaq və birlik və dostluq mözusuna. Birlik və dostluq mözusuna aid atalar sözləri bunlardır. Bunlara baxmağınız tövsiyə olunur. Seçdiyəyiniz Ehtiyat və sayıqlıq mözusuna aid. Arifə bir şairə qanmasa 19 1 daş altında 1 daş üstdə. Bunlar ən çox istifadə olunan məşhur atalar sözləridir mövzular üzrə. Digərinə keçək. Elm və elmin birlik və ağıl Ağıl yaşlı deyildi başdadır. Ağıllı qəm yer, ağlсыз qamçı, bazarıq ağlın nişanəsidir və s. Növbəti gəlir e, mərdlik və igidlik haqqında olan atalar sözləri. Ağac əyildi sındı, igid əyildi öldü. Aydın arı yağm, su donduru. Və s sözlərdir. Sonra tijari. Söz söhbət danışıqla bağlı olum. Atalar sözləri var. Bə də bir verilib. Mənaları çox sadəliyi çətinin mənalar yoxdur. Yəni onlar mən izah edim sizə. Sadə mənalar var. Başa düşülən başa düşüləndir, yəni. Sonra bağlıdığın övladla bağlı olan atalar sözlərimiz var. Belə-belə verilib. Sədi <coughs> cari Vətən eldən bağlı. Qeyd edim ki, bu sözlərdən bağlı atalar sözləri çoxdur. Amma bu qeyd olunanlar ən çox istifadə olunanlardır. Arzu istək Ümidlə bağladılar sözləri. Ümid arzu istəklə bağladılar sözləri. Allah el çatmır padşahın söz, Allahdan buyuruq. Ağzıma qoyuruq, paltdan barmaq xiyalar və s. Dəlilik, eşit inanma, elə bir bir yara gedir. Yəni imazlıca evəsiz düşə gedir. Bilə bilirik. Son olaraq insan qüsurlarının tənqidi mövzuna aid atalar sözləri son olaraq buna baxaq. Bu da insan qüsurlarının tənqidi mövzuna aid atalar sözləridir. Ağıllı çox pul yox, ağıl yox pul çox. Ağıl çox, pul yox, ağıl yox, pul çox. Ağıl olan bir dəfə aldılar. Ağır otur batsman. Belə-belə verilib. Bir-bir baxmalaz uşaqlar. Hə. Təxminən 3-4 dəqiqə vaxtınız olacaq. Nəsləri tik hamısına baxarsınız.